Əziz, hörmətli, dəyərli qonaqlarımız və əziz döyüşçülər, burada iştirak edən Azərbaycan ordusunun zabitləri, sıradan döyüşçülərimiz, köhnəli təzələr, hər birinizi salamlayıram. Mən Tovuzun 18 yaşlı əskər şəhidi, Bayraq ordenli Şirov Elmarın anasıyam. Bugün buraya Tovuzun qəhrəman oğlu Əfşan Hüseynovun 30 illik yubileyinə yığışmışıq. 30 il yubileydi mi? Yox, yubiley deyil. Bizlər orta məktəbdə oxuyanda yubiley deyə 70 illiyi, 80 illiyi, 90 illiyi qeyd eləyənlər görürdük. Amma bugün 30 yaşında bir gəncin yubileyini qeyd edirik. Bir ana bir məzarın başında durub, 18 yaşında bir qəhrəmanı, 22 yaşında bir qəhrəmanı, 25-30 yaşında bir qəhrəmanı dahi bir qəhrəman kimi ağlayır. Bu nə deməkdir? Bu Azərbaycan xalqının birləşən yumruğu. Bu Azərbaycan qəhrəman oğullarının birləşən fikri, əqidəsidir. Son 200 ərzində torpaqlarımızın əsarətdən qurtarması, Azərbaycan xalqının irəliyə addım atması deməkdir. Əfşan kimi oğullar dəmir yumruq ətrafında birləşdilər. Xalqımızın namusunu, qeyrətini, torpaqlarımızın bütövlüyünü təmin etmək üçün canlarından, qanlarından keçdilər. Məni çox incidən bir kəlmə oldu ki, bir gün 10 il fərqi yoxdur. Əgər bir oğul əyninə əskər libasını geyinib, silahını götürüb, torpaqlarının azadlığı uğrunda döyüşə gedirsə, əgər fikirləşirsə ki, bunun sonunda ölüm var, ana bacısını, qardaşını, atasını arxasında ağlar qoyur, evladını arxasında ağlar qoyur, 22, 23, 25, 18 yaşında gənc həyat yoldaşını arxasında ağlar qoyub gedirsə, bu elə orada şəhid olur. Bu orada vətəni seçir, bu orada döyüşə başlayır və elə həmin yerdə də o şəhidliyin təməlini qoyur. Oğul anadan doğulanda şəhid doğulur. Əgər o oğulun qanında, damarında vətən sevgisi varsa, ata-ana sevgisi varsa, mən elə başa düşürəm ki, o oğul elə orada torpaqlarını sevir, vətənini sevir, ata-anasıyla bərabər, evladınla bərabər o torpaqlarını sevir. Burada bizim qəhrəman oğullarımız oturubdur. 1-ci Qarabağ müharibəsinin veteranları var. Burada bizim qəhrəman analarımız var, qəhrəman atalarımız var. Bilirsiniz, mən üçün çox çətindir. Mən oğlumu tək böyütmüş anayam. Atasız böyütmüş anayam. Bir oğul ki, ata çörəyi yeməyək, devlətdən 1 manat olsun belə yararlanmayaq, fəhləliklə böyüyək. O oğulda vətən sevgisi haradan yaranır? Genindən gəlir, qandan gəlir. Bu bizim millətdədir, başqa millətlərdə belə şey ola bilməz. Mən belə başa düşürəm. Əfşan da bizim qəhrəman qardaşımız da, qəhrəman oğlumuz da, atası 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Qəhrəman oğullarımızdandır. Eyni zamanda bildiyiniz kimi Tovuz özü qəhrəman bir rayondur. Torpaqlarını baxmayaraq ki, 30 il, 32 il bundan əvvəl erməni işğalçıları vətənimizi işğal eləməyə başlayanda Tovuzda da qanlı döyüşlər getdi. Amma bir qarış bizim qəhrəman oğullarımız, əli yalın oğullarımız, silahsız oğullarımız bir qarış Tovuzdan torpaq vermədilər. Bayaq müəllimin dediyi kimi, əksinə torpaqlarımızın o strateji yüksəklikləri ələ keçirdilər, qorudular, torpağımızı qorudular, obamızı, elimizi qorudular. Hamısı nə ilə oldu? Balta, silah olmadan balta, yava, lapatka belə şeylərlə. Sağ olsunlar Allah.
orada o torpaqlar uğrunda şəhid olan oğullarımıza qəni rəhmət eləsin. Bizi müdafiə elədilər, bizim namusumuzu, qeyrətimizi müdafiə elədilər. Və oradan dəstəkləndə, necə deyim, o ab-havadan yararlanan bugünkü gənclərimiz torpaqlarımızın azadlığı uğrunda canını qurban verdilər. Bugün buraya yığışanda, bu tədbirə mən biləndə ki, belə bir tədbir var. İlk öncə sözün açığı tərəddüd etdim. Gedim ya getməyim. Sonra dedim, yox, getməliyəm. Çünki o bizim qəhrəman oğuldur. Tovuzun qəhrəmanıdır. Eyni zamanda Həmlə taborunun qəhrəman şəhididir. Bizim borcumuzdur. Mən həmişə qeyd eləmişəm, burada şəhid ailələrindən başqa, veteranlarımızdan, qəhrəman oğullarımızdan başqa vətəndaşlar var. Qulağınızı açın, eşidin. Qulağınızı açın, eşidin ki, ey analar, hər bir ananın oğlu şəhid ola bilər. Bu yaranı hər bir ana daşıya bilər. Ona görə də şəhidlərə hörmət elə. Ona görə də şəhid anası görəndə, şəhid atası görəndə özünüzdə məsuliyyət hiss edin. Başa düşün ki, fərqi yoxdur, istər vəzifəlisi olsun, istər təhsillisi olsun, istər sıradan bir fəhlə olsun. Hamı başa düşməlidir ki, bugün bu torpaqda alnı açıq, üzü ağ gəzməyimizin, bir stəkan çayımızı, bir qismət çörəyimizi rahat yeməyimizin ilk səbəbkarı, qarnı canlı torpağa verən oğullardır. Və o oğulları ərsəyə gətirən ata-ana, o oğul öz-özünə böyümədi. O oğul mənim kimi zulümkeş, buradakı ata-ana kimi zulümkeş ata-ananın əziyyətinlə böyüdü. Gecələr onlara dərs keçdik, təlim-tərbiyə verdik, gündüzlər də fəhləliklə, hamballıqla, heç gün gətirib bizə çörək vermədik ki, evladımıza baxın. Onu vurğulamaq istəyirəm, hamı bu söz belə baxdım ki, çox adamlar var burada, sözümü demək istədim. Hamı bilsin bir nəfər kimi. 5 gündən sonra müharibə olsa, 5 gündən sonra hansısa bir təhlükə olsa, orada sizin oğullarınız iştirak edəcək. Bu yol hamının qarşısında duracaq bir yoldur. Bu xalqdan tələbim, istəyim, hətta tələb edirəm. Hamı şəhid ailələrinə yazıq kimi baxmasınlar. Hamı şəhid ailələrinə dəyər versin, şəhidlərə dəyər verin. Şəhidlər bu torpaqların namusu, qeyrətidir. Şəhidlər bu millətin namusu, qeyrətidir. Siz üçün gediblər, mənim üçün getmədi. Mənim oğlum əlinə silahı mənə görə almadı, sizə görə aldı. Təskinlik icazə verirsiniz, mən sizə bir şeylər deyim. Sizin və sizin kimi bütün anaların həqiqətən hamısının haqqı ödənilməzdir. Evlatlarınızın da haqqı ödənilməzdir. Çox sağ olun. Əgər elə olmasaydı, o döyüşən oğullar, Ozan Qayınalılar. Mənim iki evladım müharibədə ön cəbhədə döyüşür. Və belə Əfşanın döyüşdüyü hərbi hissədə döyüşür. Allah köməklər olsun. Şuşa istiqamətinə keçən onlar o istiqamətdə döyüşə gedəndə Tural həkim çox gözəl bilir. Tural həkimin yanında onun digər döyüşlər çox gözəl bilir. İki həftə bizim heç bir əlaqəmiz olmuyordu. Yəni əgər elə olmasaydı, bütün hər kəs şəhidlərə o qədər hörmət qoymazdı. Siz, mənə elə gəlir ki, sizin qəlbiniz çox görəkdir. Siz nə desəniz haqlısınız. Amma mən sizə bir təskinlik kimi demək istəyirəm ki, çox sağ olun. Hər şəhidin sözümü demək istəyirəm. Hər şəhidin özü bir dastandır. Hər şəhidin özü bir tarixdir. Əgər elə olmasaydı, bugün o oğullar hər kəs burada cəm olmazdı. Bizlərdə belə deyil. Məktəblərdə təbliğat aparmaq lazımdır uşaqlar üçün. Bu qəhrəmanların qəhrəmanlıq səlnaməsini demək, danışmaq lazımdır.